Salam dəyərli izləyicilərim. Bu gün sizinlə bir ləzzətli peçenye hazırlayırıq. Çay yanında həmişə nəsaxtarırıq içək. Qənd olsun, konfet olsun, əlbəttə limonud olsun. Yanında da bir şirniyyat olsun. Ona görə tez bazar 5 dəqiqə bir qurabi hazırlayaq. Peçenye hazırlayaq. Və gördüyünüz kimi bucürə altı karamelli. Rənginin belə olmağına baxmayın. Dəyərsiz ki, yanıb elə deyil, altında pesok var idi. Ona görə karamel kimi olur. İçi yumuşaq. Mənimlə perçen hazırlamaq istəyirsinizsə, resepti köçürdüm. Videonun altında yazacağam. Mən isə bunun birini də bölürəm. Hə, bəziləriniz deyə bilər ki, "A, ah, bu yana baxın, mən çox xoşum gəlir. Üstü altı xırçıllı olsun. Siz biraz az da qızarda bilərsiniz." Masanın üstündə un, xama, şəkər tozu, yumurta, yağ, vanil, tuz və qabartma tozu görürük. İndi bunların hamısını bir-birinə qarışdırmaq olar. Amma birinci növbədə soyuq yağla ocaq temperaturunda olan unu rondoya atıram və bunu burada yaxşıca çəkirəm. Əlmi bulaştırmadan bu işi görmək istəyirəm, çünki laprəndə ilə də çəksəniz əliniz bulaşacaq. Gördünüz, bir də ki, yarım porsiya, gördünüz, 1 list eləyir, orada 50 qram yağ gedir. O 50 qram yağı ora-bura bulaştırmamaq üçün rondoda çəksəniz, bu cürə bir qarışıq əldə edəcəksiz. Un elnistə sıxanda, gördüyünüz kimi forma alır. İndi xama və ya qatıq, kimin nəyi varsa. Bir yumurta, şəkər tozu, duz, vanil və bunu yaxşıca qarışdırırıq. Əgər qatıqdan istifadə eləsəniz, yağlı qatıq götürün. Supermarketlərdə satılır canmış qatıq. Əla olur. İndi onu da Hazırladığımız yağ, un qarışığının üzərinə qabartma tozu əlavə eləyərək bura əlavə eləyirik və qəşəngcə qarışdırırıq. Mən xamadan istifadə etmişəm sözündürüz, amma qatıqla da çox gözəl alınır, daha da yumşaq, daha da belə hündür alınır. Qatıq əlavə eləsəniz, qabartma tozu əvəzinə soda əlavə eləyin peçəyəndə mütləq sizə göstərəcəyəm. Onun bir ik belə məqamı var. Onu sizə açıqlayacağım. Bilənləriniz var, bilməyənlər üçün göstərmək olar. Və indi bunu yaxşıca qarışdırıram. Artıq qaşığı burdan yığışdıra bilərəm. Xəmiri yoğurmayacağıq. Bizə bir onu top halına gətirmək lazımdır. Artıq gördüyünüz kimi ələ də yapışmır. Çünki həm xama yağlıdır, həm də ki, iç içində yağ var. Yopim uşaq bir xəmirdi. Bunu yaymaq, kəsmək biraz çətin olur. Ona görə soyuducuya yerləşdirək. Hə, vaxtınız yoxdursa, bunu axşam eləyib, səhər də durub, ə, deməli xəmiri götürüb hazırlaya bilərsiniz və ya 2 gün keçəndən sonra da hazırlaya bilərsiniz. Xəmiri hazırlayıb soyuducuya atın, ürəyin istəyəndə götürüb peçenyelərinizi bişirə bilərsiniz. Xəmiri sobadan soyuducudan çıxartdım. Biraz olaqlara bölürəm və elə bir başa O iz üz bu izini fındıqla şəkərə batırıb soba tavasına yerləşdirirəm. Əlimlə burada düzəldirəm. İstəsəz yaya da bilərsiz, amma vallaha buna heç ehtiyac yoxdur. Qoydum bura. Hə, onu da deyim ki, zolaqları o iz bu iz ikinci e, tə batıra bilərsiniz və ya fındığınız varsa fındığa batıra bilərsiniz. Məndə fındıq şəkərlə qarışıq idi, ona görə Elə fındıqla şəkərə qarışdırdım. Həm altı karamelizə oldu, həm də ki üstü ə, qızardı, daha da şirin oldu. Nə qədər desək ki, şirnədən uzaq qaçaq. Yenə də çay içmək üçün şirin, şirin şey hazırlayırıq da, ney niyə. Baxın, indi hamısını bir-birindən araladım ki, bir-birinə yapışmasın. Çünki bunlar bişərkən şişir, böyüyür və Yuxarı qalxdığı kimi yanlara da yeri olmalıdı böymək ki bir-birinə yapışıb iç içə qalmasın. Sobanı 180 dərəcəyə qədər qızdırdım. Peçəngiyələri göndərirəm sobaya. 20-25 dəqiqəyə bişəcək. İstəyirəm həm altı, həm üstü xna kimi qızarsın. Altında şira olduğu üçün altı karamel kimi olacaq. Həm böylərin, həm kiçiklərin xoşu gələn bir peçenyədir. Çay yanında isə ləzzətinə doymaq olmaz. Və beləliklə indi onu bir az soyudu, bir qaba yığacağam, daha sonra isə sizə bölüb göstərəcəm. Sizdən isə xahişim budur. Zəhmət olmasa baxın, görün. İndiə qədər baxdığınız, bəyəndiyiniz kanala abunə olmuşusuz ya yox? Abunə olmamısınızsa abunə olun. Zəng işarəsinə basın. Bu ki pulsuzdu, amma ki mənim işimə yarayır. Bu yaşımda deyim sizə ki, sevə-sevə bu kanalı aparıram, amma sizin yazılmadığınızı görəndə bir az dilxor oluram. İnsan əməyə qiymət verər, elə deyilmi? Beləliklə, gördüyünüz kimi, keçən illərimiz hazırdır. İndi onu beləcə bölürəm və göstərərəm sizə ki, həm altı, həm üstü gözəlcə bişib, altı karamelizə olub, çünki şəkər var idi altında və bu çörədə içvi var. Siz də bəyəndisə bişirin, r-lərinizi yazın. Vaxtınız yoxdursa bir emoji buraxın, ona da şad olaram. Sağ olun, sağolla qalın. Gəlin videolarda görüşmək üzrə. Xudafizmə məzdirəm.